Alimlər klinik istifadə üçün təcili damar görüntülərini sürətləndirən 3 ölçülü fotoakustik skaner təqdim edib. Qan damarlarının təfərrüatlı şəkillərini saniyələr ərzində çəkmə qabiliyyəti ilə bu inqilabi texnologiya, revmatologiya, onkologiya və ürək damar diaqnozu kimi sahələrdə inqilab edəcəyini vəd edir. Nature Biomedical Engineering jurnalında dərc olunan son araşdırmada elm adamları damarların sürətli görüntülənməsi üçün 3 ölçülü fotoakustik tomoqrafiya skanerinin iş mexanizmini izah edib. Tədqiqatçılar FP ultrasəs zondu əsasında yüksək ayırd etmə qabiliyyətinə malik fotoakustik skanerin saniyələr ərzində yüksək keyfiyyətli 3 ölçülü şəkilləri ilə bir çox damar xəstəliklərinin diaqnozu üçün çox qısa müddət sərf ediləcək. Xatırladaq ki, hazırda ürək damar xəstəlikləri dünyada ölümün və əlilliyin əsas səbəblərindən biri sayılır və hər il 20,5 milyon nəfər həyatını itirir.